19 oktyabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xətai, Nizami, Səbai, Nərmanov rayonları və Gəncə şəhəri ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən, Bakı şəhərinin Xətai rayonunda qaz qarışıqlarından dəm qazının orta sutkalı qatlığı 1,3 dəfə, Gəncə şəhərində azot 4 oksid 1,5 dəfə normadan artıq müşahidə olunmuşdur. Nizami rayonunda isə günün bəzi saatlarında azot 4 oksidin miqdarı 1,1 dəfə, dispers toz səcikləri 2,5 dəfə normadan yüksək olmuşdur. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilindədir. 20 oktyabr tarixində səhər saatları üçün Bakı və Gəncə şəhərlərində yerləşən avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən Xətai rayonunda qaz qarışıqlarından dəm qazı, Gəncə şəhərində isə azot 4 oksidin qatlılığı normadan 1,3 dəfə yüksəkdir. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitlə əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi olacağı ehtimal olunur.